Bakıda torpağa bastırılan narkotik aşkar olunub. Daxil olan məlumat əsasında Binəqədi rayon polis idarəsi 6-cı polis bölməsinin əməkdaşları əməliyyat keçiriblər. Cəlilabad sakini Fərid Mirzəyev və qohumu Qaradağ sakini əvvəllər məhkum olunmuş Müslüm Barıyev 1 kilogram 118 gram heroini satmaq istəyərkən saxlanılıblar. Əməliyyat tədbirlərinin davamı olaraq Barıyevin Qızıldaş qəsəbəsində yaşadığı evin həyətinə də baxış keçirilib. Torpağa bastırılan 2 kilogram 76 gram tirek aşkar edilərək götürülüb. Araşdırma zamanı məlum olub ki, narkotik vasitələr Fərid Mirzəyev tərəfindən qanunsuz yolla İrandan gətirilib. Bundan başqa, o, Barıyevin də iştirakı ilə heroini və tiryəki paytaxta gətirərək satmağa çalışıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Gətirdim, burada verməliydim, lök vatanda təhvil. Mənə də onlar pul verməliydilər. 2000. Dedilər, sənə 2000-də hörmət edəcək, get, işi düz boş edin. Dedim, hə, yaxşı. Mən də çıxdım, gəldim, götürdüm, gəldim. Sonra dedim, gəl götür, dedik, o qalsın səndə, götürərik. Mən də götürdüm, qoydum, həyətdə qaldı. Sonra deyildi ki, qaz onu bastır. Mən də qazdım, bastırdım.